Belarus Ukraynadakı münaqişə vəziyyətində təcavüzkardır. Bu barədə Avropa İttifaqının verdiyi bəyanata bildirilir. Sənəddə deyilir ki, Ukraynada baş verənlər beynəlxalq hüquq və BMT nizamnaməsinin kobud şəkildə pozulmasıdır. Avropa qlobal təhlükəsizlik və sabitliyə xələr gətirir. Həmçinin qeyd olunur ki, BMT Baş Assambleyasının ötən həftə qəbul etdiyi qətnamə beynəlxalq ictimaiyyətin Rusiyanın aqressiv müharibəsinə qarşı həmrəy olduğunu göstərdi. Rusiya Belarusdakı Lukaşenko hakimiyyətinin təcavüzkar kimi iştirakı ilə birlikdə insan tələfatı, xəsarət alma və dağıntılara görə tam məsuliyyət daşıyır, deyə bəyanatda bildirilir. Qeyd edək ki, Belarus hakimiyyəti dəfələrlə bəyan edib ki, Rusiyanın Ukraynadakı hərbi əməliyyatlarında nə Belarus əsgəri, nə də hərbi texnikası iştirak etmir.